Korrupsiyaya qarşı mübarizə mərkəzi İctimai Birliyi Azərbaycan Respublikasının Dövlət Dəstəyi Agentliyinin maliyyə dəstəyi ilə korrupsiya və rüşvətxorluğa qarşı mübarizədə institusional tədbirlərə dəstək layihəsinə start verib. Layihə çərçivəsində Şamaxıda görüş keçirilib. Çıxışlar zamanı vurğulanıb ki, layihə Salyan və Şamaxı rayonlarında vətəndaşlar korrupsiya və rüşvətxorluqla bağlı maariflənəcək, korrupsiya və rüşvətxorluğa qarşı hökumətin həyata keçirdiyi siyasətdə vətəndaş cəmiyyətinin rolunun artması ilə nəticələnəcək. Milli fəaliyyət planı ölkəmizin hazırki inkişaf mərhələsində korrupsiyaya qarşı mübarizə sahəsində görülməli olan sistem xarakterli tədbirlərin effektivliyini və davamlılığını təmin edəcək fundamental bir sənəddir. Burada Respublikamızın hazırki inkişaf mərhələsinin reallıqlara əsas götürülməklə qabaqcıl dünya təcrübəsi nəzərə alınıb. 3 aylıq həyata keçiriləcək layihə çərçivəsində Salyan və Şamaxı rayonlarında dəyirmi masa keçiriləcək. Vətəndaşlar korrupsiya və rüşvətxorluğa qarşı maarifləndiriləcək. Hər iki rayonda tədbirlərlə yanaşı, vətəndaşlarla fərdi söhbətlər aparılacaq. Qeyd edək ki, layihənin əsas məqsədi regionda olan vətəndaşların korrupsiya, rüşvətxorluğa qarşı mübarizədə maarifləndirməkdən ibarətdir.